Vəliyev. Və burada analar baxır bizə. Televiziya vasitəsilə mən üzümü bütün analara tuturam. Hər bir ana istəyər ki, övladı xoşbəxt olsun. Hər bir ana istəyər ki, Nuran kimi nurlu övladı olsun. Və hər bir ana belə bir övladla fəxr eləyər. Necə ki, bizim xalqımız və bizim xalqımızın anaları, bacıları fəxr eləyirlər. Bu iki il yarımda biz nələr keçirmişik, biz analar. Və mən bir şey bildim ki, sağ olsun bizim xalqımızın prezidenti, Mehriban xanım Əliyeva həmçinin. Heydər Əliyev fondu və Xəzər televiziyasının bütün kollektivi, hər bir insan, mən bir ailəm var serialından deyirəm, hər biri onlar səni, yəni bütün Xəzər televiziyasının kollektivi, başda onun rəhbəri olmaqla, bu iki il yarımda sənin yolu gözləyirdilər. Azərbaycanın həkimləri səni gözləyirdilər yolu bu. Onlar da sənin üçün, sənə necə deyim, sağalacağına inanırdılar. Və bu inam, xalqımızın inamı səni sağaltdı. Birinci göydə Allah, yerdə onun elçiləri, bizim prezidentimiz. Bir şeyi də mən qeyd eləmək istərdim ki, mən Almaniyaya getdim, yayda sənin yanına gəldim, yadıma gəlir. Mən Xuraman xanımın, Fidan xanımın dediklərini canlı şahid oldum ki, Məlahət xanımın timsalında İslamın, Rasimin, adlarını çəkməklə qutarmaq, nə qədər Azərbaycanlı, Emilin, Azərbaycan, Almaniya dostluq cəmiyyətinin bütün üzvləri və orada olan bütün azərbaycanlılar necə Nurana böyük dəstək olublar, necə onu istəyiblər. Evlərində saxlayırdı. Evlərində qoymurdular getməyə. Məlahət xanım onun üçün necə milli xoreylər pişirirdi. Nuran necə iştahla yiyirdi, o küfdə bozbaşı. Və mən əlbəttə bilirəm, o xəstəxanaya getdim Düsseldorfda, onun imkanlarını gördüm və oradakı xəstələri gördüm. Sonra burada bu yaxınlarda özümüzün onkoloji xəstəxanasında, xəstəxanada mənim bacım da əməliyyat keçirdi. Allah şəfa versin. Çox sağ olun. Və mən bütün xəstələrə üzümü tutub deyirəm. Ağır xəstəliyi olan insanlara, baxın Nurana. Möhkəm iradəniz olsun. Heç bir zaman. Özünüzə inanın. Ancaq özünə inan. Bir də həyatsevərlik sizi xilas edəcək. Buradan bağrıma basıb öpürəm bütün analarımızı, bütün xəstə olan. Mən dünən görəydiniz, havalimanında onu yeriməkdən məhrum olan insanlar Nuranı qarşılayırdılar. Əllərində gülçiçək həsrətlə saata baxıb gözləyirdilər ki, nə zaman Nuran gələcək. Xalq səni sevir. O ad deyil ki, deyir ki, xalqın sevimli jurnalisti sən. Yəni, jurnalist sənəti onsuz da peşəkar və hörmətli sənətdir. Sən o sənəti daha da ucaltdın. Öz insaniyyətliyinlə. Həmədə xanım, bu gözəl sözləriniz əlbəttə ki, çox sağ olunlara görə hamımızı qəhərləndirdi. Amma bugün də oradan bu sevinci göz yaşlarda hamımız naxıqdığı. Nuran, çox şadıq ki, bizimləsən. Çox şadıq ki, qayıtdın. İnan, mən bir şey demək istəyirəm. Məsələn, Facebookda, əhləçilik, sosial şəbəkələrdə Nuran haqqında o qədər gözəl şeylər yazdılar. Hər kəs, mən bir insandan bir pis şey görmədim. Hər kəs Allah şəfa versin və tezliklə qayıtsın. Bundan artıq olmayacaq. Bir dəfə gözə dəydin, indi artıq hamı səni qoruyur. Göydə Allah birinci və biz ətrafımızda. Biz davam eləyəcəyik, amma bizim bir dənə də çox maraqlı, duyğusal bir vizi şarkımız var. Gəlin, onu da izləyək. Thank you.
hamısı geride qalsın. Çox təsirləndi burada hər kəs. Amma baxın, mən bir şey qeyd eləmək istəyirəm ki, hər zaman fikirləşirlər ki, tutalım, mən xəstələndim və mənim saçlarım getdi, bir də gəlməyəcək. Amma elə deyil, hər bir şey qayıdır. Valla, hər bir şey qayıdır. O anlar olmalıydı. Oldu, keçdi. Amma görürsün, maşallah. Nuran nə gözəldir, hər zamanki kimi çox yaraşıqlı və möhkəm. Və bir şey də qeyd elədiniz ki, Xuraman xanım da, Fidan xanım da qeyd elədilər ki, Almanya'da olanda konsert vermişdiniz. Və bizim proqramımız var, Style Life, və orada proqram sujet hazırlamışdı. Mən çox istəyərdim ki, onu təqdim edir tamaşaçılarımız. Olar mı? Buyurun. Opera səhnəmizin divaları Fidan və Xuraman Qasımovalar bu günlərdə Almaniyadakı konsertlərindən qayıdıblar. Biz də sənətkarlarla görüşməyi, onların təəssüratlarını öyrənməyi özümüzə borc bildik. Şumun adına konsert salonunda biz ilk dəfə oxuyuruq. Çox gözəl akustikası var. Dinləyicilər çox diqqətlə bizi dinləyirdilər, alqışlayırdılar. Uzun zamandır biz Almaniyada çıxış etməmişdik. Ondan öncə, illər öncə biz əlbəttə Avropanın bir çox şəhərlərində, eyni zamanda Almaniyanın da bir neçə şəhərində çıxış eləmişdik. İlk adlarımızı çəkəndə publika ayaq üstə qalxdı, çox gözəl bizi qarşıladılar. Yəni, belə həyəcanlandıq əlbəttə ki və əvvəl ruhiyyəmiz çox gözəl idi. Bizi başqa şəhərlərə də çağırdılar. Frankfurt şəhərinə, Berlinə. Yəni, bir neçə konsertimiz ilə gələcəkdə olacaq. Maraq yüksəlir. Ümumiyyətlə, Azərbaycanın mədəniyyətinə, Azərbaycanın özünə, yəni ölkəmizə böyük bir maraq var. Hətta notaları da bizdən istəyirlər. Bu qədər bizim musiqi cəlb edir. Biz Fidan xanımla Avropa dinləyicilərinə, Alman dinləyicilərinə belə əsərlər təqdim elədik ki, onlar da bilsinlər Azərbaycanda yəni musiqi sənəti, ifaçılıq sənəti nə səviyyədədir. Sən çalışar mil bacu, sənsə adi. Sənətkarlar konsertin son mahnısını bizim Xəzər ailəsinin sevilən üzvü, hazırda Almaniyada müalicə alan əziz teleaparacımız Hacı Nuran Hüseynova həsr eləyiblər. Biz onu oğlumuz qədər sevirik, o bizim balamızdır. O qədər onu orada Almaniyada istəyirlər bir insan kimi, ürəyi geniş insandır. O bir neçə ildir ki bu şəhərdə yaşayır, çünki səhətində problemlər var. Bu zalda onun həkimləri varsa, onlara təşəkkür etmək istərdim. Heydər Əliyev adını daşıyan fond və onun prezidenti Mehriban xanım Əliyeva dəstək olub. Fondun vitse prezidenti Leyla xanım Əliyeva ona Hacı Nurana dəstək olub. Və onlara da biz ziyalılar adından təşəkkürümüzü bildirmək istərdim. O öz xəstəliyini belə yaddan çıxardır. Azərbaycandan görkəmli insanlar, görkəmli müğənnilər gələndə. Demək olar ki, ona həmişə ürək-dirək verməyə çalışırıq. Dünyanın dörd bir yanını gəzən bacılar üçün yerli dinləyicilər çox darıxıb. Bakıda konsert nə vaxt olacaq? Artıq yeni ildə sonra. Bizim dinləyicilər də hər dəfə müraciət edirlər. Təzə bir konsertla və yaxud bizə darıxmışıq, haçan çıxacaqsınız. Yəni, bizə ehtiyac varsa, maraq varsa, onda biz hazırıq və biz xoşbaxtıq. Opera sənətinin zirvəsini fəth eləyən Fidan xanım və Xuraman xanımın tələbələri də var. Amma onlar sabahın Fidan və Xuramanı ola biləcəklərmi? Zaman göstərəcək, gələcək göstərəcək. Bəlkə də bizdən yaxşı oldular, bizdən daha gözəl oldular onlar. Heç bir adam təkrar olunmur, heç bir adam.
Baxmayaraq ki, biz Fidan xanımla doğma bacıyıq, yenə də seçilirik bir-birimizdən, bir-birimizi tamamlayaraq seçilirik. Tək onlar yani doğrultsunlar bizim əməyimizi. Bir gözəl müğənni, gənc müğənni, gözəl müğənni yetişdirmək asan görsə də əslində belə deyil. Mən oxumaq istəyirəm bir, amma mən oxumağı bacarıram. Bu tamamən başqa bir şey. Daim qastrol səfərlərində olan sənətkarlar çox təvazökardılar ki, gördükləri işləri, verdikləri konsertləri ilə media önündə öyülmürlər. Çünki biz özümüz sizə müraciət eləsək, demək, bizə maraq yoxdur. Onun üçün... Hətta maraq da olmazsa biz özümüzü heç vaxtı reklam etməyə çalışmırıq. Vacib odur ki, öz səviyyəmizi saxlayaq. Hər dəfə yeni olaq, hər dəfə maraqlı olaq odur. Əslində bizim istəyimiz. Maraqlı bir məqam da diqqətimizi çəkdi. Gözəl xanımların evlərinin divarları fotoşəkillərlə zəngindi. Şəkil bir xatirədir, bir andır. Ona baxarkən o gün yada düşür, o insan yada düşür. Baxın, çox gözəl tarixi insanlar bizlə tanış olublar, biz də onlarla. Bu bir kiçik həyatdır. Bizim olan ömrümüzdə hadisələrdir. Hər şəkili anlatmaq olar, danışmaq bir balaca tarixdir. Yəni, bunları... Önümüzdə görəndə biz başa düşürük, hiss edirik ki, nə qədər biz çalışmışıq və maraqla yaşamışıq bu həyatı. Söhbətimizin sonunda isə sənətkarlar konsert təşkilatçılarına təşəkkürlərini bildirdilər. Mədəniyyət və Turizm Nazirliyinə, şəxsən Əbəfəz müəllimə, Fidan xanım və mən təşəkkürümüzü bildiririk. Alman-Azərbaycan cəmiyyəti ki, Emil Həsənova. Onlar kısa zamanda böyük bir təbliğat apardılar. Təbliğatdan çox şey asıldı. Və konsert səviyyəli keçdi. Bax belə, opera səhnəmizin əvəz olunmaz divaları ilə söhbətimiz də burada yekunlaşdı. Gözəl sənətkarlarımıza daim səhnədə olmağı, könüllər fətələməyi arzulayırıq və səbirsizliklə Bakı konsertlərini gözləyirik. Furaman xanım, Fidan xanım, biz sizinlə fəxr eləyirik. Çox sağ olun ki, siz varsınız. Mən çox xoşbəxt insanlardan biriyəm ki, bugün mənə qismət oldu ki, sizinlə bir masa arxasında əyləşim. Həmidə xanım, sizinlə də bərabər. Və var olasınız, hər zaman var olasınız. Nurhan, belə bir sual da vermək istəyirəm sənə. Bax, dünən havalimanından inəndə, inanırdımı, gözləyirdimi düzündür. Bax, bu qədər cəma səni qarşılayacaq, insanlar, o sevgini görəcəyini. Mən... Ondan öncə bunu bir qeyd edelim ki, Fidan xanım hal-hazırda qaldığı binada onların, yəni necə deyək, Adəmə bir qadın var orada, hansı ki o binanı yığışdırır. Görüntülərimiz də gedir, Nuran. Buyur, eşidirik səni. Dəhşət idi. Yəni çox təsirli idi. Çox təsirli, doğrudan da. Elə belə sakitçə baxmaq mümkün deyil. Yəni, kameranın arxasında bir 500-600 nəfər var, adam var. Yəni, hamıyı bir-birində adlarını deyə bilməsəm də, mənə sonra uğradılar bir tədbirə Azərbaycan Gənclər və İdman Nazirliyi çox gözəl bir Gənclər gününə bağlı bir tədbir keçirmişdilər və həmin tədbirdə bir qarar gəldi ki, mənə indi yayda keçirilən ilk Avropa Olimpiya oyunlarının mən səfiri olacağım. Ay, nə gözəl. Necə təvazikənsən. Dünəndən bəri bunu bilirik. Sən də bizə bir pəmin bax. Bu sürpriz açıqlama oldu orada. Yox, var ki, tamaşaçılara bu sirri açdım. Amma dünən bizə heç açmıyor. Sürpriz eləmək istəyir. Yəni ki, mənə hələ o adını verməyiblər, amma yəni belə qərar gəldi ki, o adını verəcəklər. Çünki təqdimat ayın 13-də olub yanvarın və çünki hörmət ediniz Bəhrəm Bağırzadəyə, Tunzalə və bir çox Yəni, Tahir və Cabir İmanov qardaşlarından verildi və bir çox insanları və mən ki, xəstəxanada idim,
Şimdi inşallah dünən belə qərara gəldiklər ki, yəni mən həmin oyunları yəni təbliğ eləyəcəm insanlara və inşallah belə bir şey. Amma sözü gəlmişkən o qarşılama çox, siz bilmədim ağlayım, ağlamaqdan ondan qabaqdır. Çox. Təyərənin içində də bütün yolu mən